Sen vatanın köksündeki bir zirvesen. Ey şehidim. Bitmeyen cümlelerin sonundaki bir vesen. Ey şehidim. Torpağın altında yatan ölümsüz bir cansan sen. İnsanların dilinden düşmeyen İyit kahramansan sen. Sen ananın üzündeki əbədi gözyaşısan. Bağrındaki taşısan. Gözlerinin qarasısan, sağalmaz yarasısan. Boğazında düğünlenen qəhərisən. Açılmayan səhərisən. Yarım qalan arzususan, üzündeki qırışısan. Saçlarına düşen densen. Her şey sensen. Ey şehidim. Ama bil ki sen ananın gururusan. Başını dik tutmak için, düşmene od koymak için yaşadığı fəxr hissisən, fərəhisən. Sen herkesin vətənisən. Mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitsək hönkürtüylə ağladığım doğmamsan.